Düz 12 şəhərdə biz onları axtardıq. Şəkillər bir həftə əvvəl çəkilib. Mümkün deyil. Mənə sənin köməyin lazımdır, Dominik. Və sənin adamların. Sənin qabağında dünyanın ən güclü komandasıdır. Çalış onların xoşuna gələsən. Hədəfimiz Owen Shaw-dur. O xüsusi təyinatlıların keçmiş üzvüdür. Onlar aylarla Avropada işləyib, amma axırıncı işləri onları yeni səviyyəyə çıxartdı. Təsəvvür belə etmirəm ki, nə qədər adam qırılacaq. Ailənizi qaytarmağa sizə şans verir. Bizi Leçinin yanına apar, bu şonu sənə hədiyə eləyək. Günahları bu yumaqda olur. Şərtlər belədir. Özün qərar ver. Hə, getdik. Bizim işimiz nə polislərlə, nə də narkobaronlarla. Burada tamam başa komanda var. Sənin prinsiplərin səni daha inanılmaz edir. Bu isə o deməkdir ki, sən gözə görünənsən. Mən səni istənilən an tutub öldürə bilərəm. Sən ruhlara inanırsan. Deyəsən, o tanıdığımız xanım artıq həyatda yoxdur. Ailədən üz döndərmək olmaz. O səndən üz döndərsə belə. Pis xəbər. Onların tankı var. Pis deyil. Onlar ağır silahlar hazırlayırlar. Ey, mən buna hazır deyildim.